Selam cemaatimiz, Azerbaycanlılar, herkesi akşamınız hayırlı selamlayıram ve hemen sohbetimize geçeceğiz, mövzularla bağlı biraz danışacağız. Çalışacağım, vaktinizi çok almayayım ve xahiş ederim bizim bu videomuzu çoklu çoklu paylaşın. Ben canlı yayın dedikte Afgan Kazımov, Vüqar Mehdiyev salamlar. Hamınızı salamlayıram. Herkesle salam. Bir-bir salamlaşmaq istəmirəm. Çünkü vaxt alacaq. Esas o olardı ki, biz hemen canlı yayımımıza başlayardık ve ülkemizde neler baş verir, müşahidelerimden çıxarlarımı Azerbaycan xalqı ilə, cemaatimizle bölüşeceğim. Ve xahiş edirəm ki, canlı yayımımızı paylaşın. Mən canlı yayım deyirəm. Bu dəqiqə mən canlı yayımdayım Facebook profilimdə. Amma sonra YouTube'da, Instagram'da paylaşanda deyirlər ki, axı canlı yayımda deyilsən. Ve mən təkrar edirəm ki, videomuzu paylaşın, canlı yayımımızı paylaşın. Ve insanlar bizim necə düşündüyümüzü, nə düşündüyümüzü ve xaricdən Avropanı müşahidə edərək necə gördüyümüzü hamı bilsin. Əvvəla gəlirəm o temaya ki, artıq müharibədən, vətən müharibəsindən 3 ay keçir və 2 aydır, 2-ci aydır artıq əskər və zabitlərimiz müharibə bölgəsində, yəni o ağır şəraitlərdə vətənə xidmət edən zabitlərimiz və əskərlərimiz bütün imtiyazlarından məhrum ediliblər. Və bunun arxasında yatan səbəbləri sizə deyəcəm. Çünki bundan öncə siz bilirsiniz ki, casus adı ilə tərtər hadisələri oldu. Azərbaycan hakimiyyəti bizim çoxlu sayda hərbiçimizi kütləvi şəkildə öldürərək yerlərə bastırdı və adlarını da casus qoydu, onları məhv etdi. Və bunun arxasında ordu daxilində kəşfiyyatçı, şpiyonu, hakimiyyətə qulluq edən agentləri demişdilər ki, orduda narazıçılıq var, zabitlər narazıdırlar, üsyan ola bilər, yəni ordu vasitəsilə dövlət çevrilişi ola bilər və tez bir zamanda bunlar tədbir gördülər, həmin o öz aralarında seçdikləri zabitləri, çavuşları hamısını məhv etdilər, bastırdılar və sonradan da bir şov qrup dedilər ki, güya səhv ediblər və bəraət qazandırdılar. Artıq bizim ordumuzun gözəl zabitləri və çavuşları xidmət edən zabitlərimizi öldürmüşdülər. Və bugün bu vətən müharibəsindən sonra əskərlərimizə və zabitlərimizə verilməyən imtiyazlardan məhrum olunan zabitlərimiz hansı səbəbdən irəli gəlir? İlham Əliyev və onun texnologları bilirlər ki, bir qələbə qazanmış ordu özünə güvənir, zabitlər özlərinə güvənirlər, əllərində silahları var və bunlar narazıçılıq olduqda, bunlara qarşı haqsızlıq olduqda dövlət çevrilişi də edə bilərlər, silahları əlinə alıb Bakıya da gələ bilərlər və bunlar nə etməlidirlər? Bunlar onu etməlidirlər ki, bunları maaşlarını kəsməlidirlər, maaşlarını azaltmalıdırlar və narazı olan zabitlər üzə çıxacaq, bunların adını qoyacaqlar ki, bu zabitlər, bu əskərlər, bu çavuşlar, başqaları dövlət çevrilişi etmək istəyirdilər, ordunun içində ixtişaş yaratmaq istəyirdilər və bunları məhv edəcəklər, həbs edəcəklər və İlham Əliyev yenə orduda olan narazıçılığı buna qarşı olan bunun etdiyi haqsızlıqlara qarşı olan zabit heyətini aradan götürəcək. Məqsəd budur, bu maaşları kəsməklə insanların nəbzini yoxlayıb, əsasən də zabitlərimizin, orduda olan zabitlərin, əsasən də müharibə bölgələrində, bu vətən müharibəsində iştirak edən zabitlərimizin narazıçılığını bildirib məhv etmək. Budur, bu maaş
məsələsində sizə çatdıracağım zabitlərimizlə bağlı. Yəni zabitlər üsyan edə bilərlər. Bunun da qarşılığında nə alacaqlar? Ya öldürüləcəklər, ya vətən xaini kimi, cəsus kimi cəzalandırılacaqlar, həbs olunacaqlar və İlham Əliyevin hakimiyyəti tək qələbəsi və tək qəhrəman adı altında davam etdirilacaq. Oliqarx ovlarına gələk. Oliqarxlar yəni ov elədilər. İlham Əliyev fas verdi. İnsanlar dedilər ki, İlham Əliyev artıq keçib oliqarxları vurmağa. Bunun hamısı yalan söhbətdir. Nə oldu? Kəmaləddin Heydərovun adını çəkdi. Cahangirin adını çəkdi. Sonra Elçin Quliyevin adını çəkdi. Yəni adlarını çəkmədi, adlarını çəkib konkret şəkildə demir. Bunlara nə oldu? İlham Əliyev necə istifadə edilər oliqarxlarından? Onlar bunlara, İlham Əliyev onlara xox gəlir. Əslində İlham Əliyev hakimiyyətdə o oliqarxların hesabına atası da özü də gəliblər. Bax, indi bugün Azərbaycanı talan edən iri buynuzlu məmurların vasitəsi ilə gəliblər hakimiyyətə. Onların dəstəyi ilə və hakimiyyətdə bugün onların vasitəsi ilə qalıblar. İlham Əliyev sadəcə mesajları necə verir? Yəni sizi mən xalqa pis adam kimi tanıdacağım. Canlı yayımımızı çoxlu-çoxlu paylaşın. Sizi mən xalqa pis adam kimi tanıdacağım. Onda xalq, bütün qəzəblər sizin üstünüzə gələcək. Oğurladığınız pulları, verdikləri hesablardan, dolyalardan başqa gətirin. İlham Əliyevə pul lazımdır, çünki neftin qiyməti ölüb. Əlbəttə ki, iqtisadiyyat çökəcək. Əgər sən 30 illik hakimiyyətini, dövlətin bütün gəlirlərini, büdcəsini, iqtisadiyyatını neft ixracı üzərində qurursansa, dünyada neftin qiyməti çökəndə sənin o qurduğun saxta iqtisadiyyat da çökəcək və sən hakimiyyətdən getmək istəmirsən və yaşadığın hakimiyyəti, o milyardları yeyib dağıtdığın dövranı yenə yaşamaq istəyirsən, nə edəcəksən? İndiyə qədər imkan yaratdığın oliqarxların yığdığı pulları onların əllərindən almalısan, nə vasitəsi ilə? Şantaj vasitəsi ilə. Çünki dövlət başçısıdır, artıq müharibəni də qazadım, bunların adını çəkir və bunların adını çəkdikcə də nə olur ortada? Demək, Azərbaycan xalqı deyir ki, İlham Əliyev yaxşıdır, baxın, zabitləri də vurur, oliqarxları da vurur. Və yenə də ortalıqda özü hakimiyyətinin ömrü uzansın və bu oliqarxların pullarını ələ keçirsin. Onlar öz keflərində olsunlar. Zabitlər yenə Azərbaycan, oliqarxlar yenə Azərbaycan xalqını soymaqda olsun. İlham Əliyevin də hakimiyyəti davam etsin. Gələk, bugün Xocalı soyqırımı zamanı gəlir. Xocalı soyqırımının zamanı bilirsiniz ki, 26 fevraldadır. Artıq 21 il bundan öncə siz bilirsiniz ki, 29 il bundan öncə baş verib bu hadisə 92-ci ildə və həmin bu hadisə baş verəndən bir il sonra Heydər Əliyev gəlib hakimiyyətə və bunlar hakimiyyətdə bu 29 ildə ata bala olduqları vaxtda xanımı İlham Əliyevin, Mehriban Əliyeva vitse prezident artıq neçə ildir, dövlətin ikinci şəxsidir. Bunlar Xocalı ilə bağlı hansı istintakları apardılar və Xocalı hadisələri ilə bağlı dünyanın hansı təşkilatlarına, beynəlxalq təşkilatlara, AŞPA-ya, ya Avropa Birliyinə, ya Amerikanın Kongresinə hansı istintakların nəticəsini verdilər və dedilər ki, Xocalı hadisəsini kimlər törədib, kimlər cəzalanmalıdır, hansı cəza metodları tətbiq olunmalıdır və bunlar Azərbaycan Konstitusiyasının qanunlarının hansı bəndlərini, hansı qanunları pozublar. Və bununla bağlı heç bir açıqlama olmayıb, nə Ermənistan tərəfdən, nə Azərbaycan tərəfdən heç kim cəzalanmayıb. Bu hadisə ilə bağlı və bugün biz dünyaya səs saldıq ki, işğal yoxdur, işğal yoxdursa müharibə də yoxdur, müharibə oldu, bizim xalqımız azadlığa çıxdı və Qarabağın bir hissəsini qazandıq. Amma bugün Xankəndində, Stepanakertdə, yəni ermənilər Rus sülməramlı ordusunun dəstəyi ilə, iştirakı ilə General Rüstəm, nəyə evidir onun familiyası? Rüstəmovudur, yoxsa nə idi?
onun iştirakiyle Sülmeramlıların başında duran generalın iştirakiyle Stepanakert'te bunlar yine Artsakh'ın dırnağarası Gondarma Respublikanın 33 illiğini qeyd edirlər ve büyük bir bayrak açıblar, Artsakh bayrağı ve İlham Əliyev de gedir Zəngilanda ayağının altına süni ot döşüyürler, bir forel balığının hovzunun etrafında ailesiyle şekil çektirir ve deyir ki biz Zəngilanda ağıllı kent dikəcəyik. Bugün Gəncədən bir bina qəzalı vəziyyətdə, nə bilim şəhərin mərkəzidir, haradır bilmirəm, qəzalı vəziyyətdə bir bina paylaşıblar, videosunu paylaşıblar, həmin binada insanlar yaşayır. Yataxana kimi istifadə olunur, amma o binada insanlar yaşayır. Sən o milyonları xərcləyib ağıllı kənd dikincə həmin o binanı qəzalı vəziyyətdən çıxart və insanları köçürdü orada yaşasınlar. Şəhid ailələrini, qaziləri, evsiz, eşiksiz o yük maşınının kuzasında yaşayan azərbaycanlıları, bir qarın çörəyə möhtac olmuş azərbaycanlıları köçür orada. Mən əminəm ki 100 qat az pula başa gələcək və o kəndin orada o smart kəndi tikməyin heç bir ehtiyacı yoxdur. Sən o smart kəndi tikincən, o smart kəndə ayıracağın büdcədən pulu cibana qoyacaqsan, ha o deyərsən ki 100 min xərclədik, 1 milyon çəkəcəksən. O pulu payla Azərbaycanın məcburi köçkünlərinə, getsinlər Zəngilanda özlərinə şərait qursunlar. Sənin də əsas işin Zəngilanda bütün ərazini minalardan təmizləmək, işıq çəkmək, qaz çəkmək, su çəkmək, infrastruktur qurmaq və insanlara subsidiya vermək, onlar özləri öz zövqünə qanunlar çərçivəsində şərait qursunlar, yaşasınlar. Bu da öz yerində. Bu günlərdə canlı yayımımızı çoxlu-çoxlu paylaşın, xahiş edirəm. Canlı yayım ondan ötəridir ki, paylaşılsın. Və bundan sonra bugünlərdə mən demişdim ki, xahiş edirəm canlı yayımımızı çoxlu paylaşın. Çoxlu-çoxlu paylaşın. Bugünlərdə mən demişdim ki, bu Artsakh söhbətindən qabaq, bu 33 illiyi qeyd etmək belə təmtaraqlı şəkildə demişdim ki, gündəmi qatmaq üçün hakimiyyət ortaya oyun atacaq. Və bugünlərdə bizim sağ olsunlar gənclər əsasən də deyirlər ki, bir qadın intihar edirsə, ümumiyyətlə ölkədə intihar varsa bu siyasidir. Və bugün Sevil qızımızın intihardan qabaq yazdığı məktubları paylaşıblar. Bu da hakimiyyətin öz qurmasıdır. Sevil qızımız intihar etməyib, onu bu hakimiyyətin DTX-ı, KGB-si, spesslujbası öldürüb ki, bugün Artsakhda olan o biabırçılığı İlham Əliyevi divara diriyib ona istənilən ağır sözləri deyilməsindən diqqət yayındırsın və bugün bütün sosial şəbəkələrdə Sevil qızımızı müzakirə edək. Müzakirə olunasız situasiyada, amma bu şəraitin, bu vəziyyətin azərbaycanlı bir qızın özünün intiharını yəni bu səviyyədə ortalığa çıxardılması bugün, dünən və bugün hakimiyyətin qurmasıdır, bunu da bilin. Bu hakimiyyət əgər bizim zabitlərimizi, tərtər hadisələrinizi yenə yadınıza salıram, aprel döyüşlərini qurub, Polad Həşimovu öldürtdürüb, hər hansı bir alçaqlığı Azərbaycan xalqına qarşı edərsə, qurarsa, bax bunu da edər. Hələ mənim başqa-başqa intiharlarla bağlı və insanların öldürülməsi ilə bağlı deyiləcək bir temam da var, bir mövzum da var, o da gələcək. Metroların açılmaması. Yəni bu hakimiyyət durmadan elə bir oyun oynayır ki, Azərbaycan xalqının qol budaq etsin, qırsın, hakimiyyətlərinin ömrünü uzatsın, hakimiyyətlərinin ömrünü də uzadırlar. Kimlər vasitəsilə? Bu hakimiyyəti birlikdə qurduqları insanlarla birlikdə, bu ölkəni birlikdə taladıqları insanlarla, DTX-ı, polisi, ordunun içində olan bunlara qulluq edən insanlarla, ortalıqda tulalıq edən jurnalistlərlə, ara qarışdıran nə bilim kimlərlə, bunlar hakimiyyətlərini əldə saxlamaq üçün yüz cür oyun qururlar. Gündəmi dəyişmək üçün, sosial şəbəkələri kontrolda saxlamaq üçün, troll şəbəkələri, bunların hamısı hakimiyyətin texnologları vasitəsilə
ve Medet Quliyev kimi Heydər Əliyevdən milli qəhrəman ordeni alan Medet Quliyev kimi xainlər vasitəsilə. Çünki Medet Quliyevə ayrıca bir nazirlik açıb veriblər, başını salıb aşağı, orada yer içir, dağıdır və gəlirləri də dağıttığı pulların da əsas çoxunu xərcləyir bu hakimiyyəti ayaqda saxlamaq üçün trollara, bax belə gündəm dəyişməyə, sevil qızımız kimi övladlarımızı öldürüb hadisəni abartmağa, belə şeylərə paylayırlar. Canlı yayımımızı çoxlu-çoxlu paylaşın. İlham niyə durmadan Azərbaycan xalqını söyür, Azərbaycan xalqını bölür və bütün vurğuları da Elçibəy hakimiyyətinin üstünə gətirir. Deyir ki, Elçibəy hakimiyyəti satdı, Qarabağı satdı, Şuşanı satdı, Laçını satdı, buranı satdı, oranı satdı. Okey, Elçibəy hakimiyyətindən Elçibəy rəhmətə gedib və ola bilsin ki, 5-6 nəfər rəhmətə gedib. Qalanlar hamısı ki, durur. Niyə məhkəməyə vermirsən? Sən dünyanın bu günündə Qarabağı alan, Qarabağı almısan, milyardlar xərcləmisən, yəni istədiyini edirsən, Paşinyanı tutdurmaq istəyirsən, nə bilim, Arayik Artunyanı axtarışa vermisən güya da, amma Arayik Artunyan dünənləri Rus ordusunun müşayiəti altında Xan kəndində, Stepanakertdə bayram keçirirdi, 33 illik qeyd edirdi. Canlı yayımımızı paylaşın. Bu Elçibəy hakimiyyətinin vaxtında Elçibəy tək etməmişdi ki, bunu sən deyirsən də güya. Bunu edənlərdən çoxu durur da, niyə tutmursan? Bu vətən xainidirsə, əgər bunlar 1-ci Qarabağ müharibəsini qurmuşdularsa, bu qədər itki vermişdi. 1-ci Qarabağ müharibəsində bilirsiniz ki, 20 min, 30 min şəhidimiz olub, itkinimiz olub, ölənimiz olub. Azərbaycan dövlətinə Qarabağın əldən getməsi ilə bağlı 50 milyarda qədər ziyan dəyib. Sizin hesablamalarınıza görə və bu satılan torpaqların geri alınması üçün 44 günlük müharibədə biz 3000 şəhid itirdik və bunların hamısını yüklə də, aç, sənin prokuraturan var, prokurorluğun var, sənin istintak şöbən var, sənin hərbi prokurorluğun var, sənin generalların var, sənin istintak aparan istintakçıların var. Niyə istintak açıb həmin o xainləri, satqınları cəzalandırmırsan? Hə? Niyə qorxursan? Qorxursan ki, ipin ucu gedib çıxacaq sənin o dədən Heydərə, ipin ucu gedib çıxacaq sənə, ipin ucu gedib çıxacaq Hacıbala Abutalıbova. Deyirdi, nə bunlar hakimiyyət davası üçün mitinglər aparırdılar, videolar yayıldı. Sənin o tulalığını edən alçaq yaltaq Hacıbala Abutalıbov ətrafında insanlarla meydandan çıxmayacaq Heydər Əliyev gəlsin hakimiyyətə deyənlər, kim idi hakimiyyətə can atanlar? Bunları da bir çıxardı ortalığa. Görürsən indi. Sonra qohumbazlıq Mehriban Əliyeva Saakaşvilinin arvadıdır. Yoxsa Şimali Koreyanın prezidenti kimsən inin? Hə? Kim təyin edib Mehriban Əliyevanı dövlətin ikinci məmuru, vitse prezident, birinci vitse prezident təyin edib? Hə? İkinci şəxsi. Kim təyin edib da? Leyla Əliyeva hansı fondların başında durur, pul fondlarının? Mehriban Əliyevanın işi nə ilə bağlıdır? Fondlarla bağlıdır. Sən hər dəfə o işğaldan azad olunan torpaqlara gedəndə Mehriban Arzu yanında gedirsən. Sən nə vaxt o əskərləri, o qalib əskərləri, zabitləri yığdın palatqada, görüş keçirdin, onlara paxlava payladın, qaynar çay payladın, özünlə gedəndə Lexus'da, Mercedes'də gedirsən, arxanca bir o mobil mətbəxlərdən götürərdin, gedə-gedə hazır olan yeməklərdən aparardın, qarnın isindirərdin o döyüşüb torpaq alan Azərbaycanlıların. Hə? Budurmu sənin vətənə sevgin, vətənin üçün can yanmağın? Gedirsən Smart Kənd aşmağa Zəngilanda. Sən başa at təpib, hə? Smart Kəndi nə edirsən sən Zəngilanda? Zəngilanda hələ sən bir 10 dənə ev tik, cəmaatın qayıtsın, getsin, sevinsin. Elələri var ki, 60-70-80 yaşındadır oradan gələnlər. Ömrünün axırında bircə ay öz evində yaşasın. Sən nə fırıldaq gəlirsən cəmaata? Hə?
Biz bilmirik ki senin fırıldaklarının, oyunlarının hamısının başında kimler durur? Sen özün durursan. Sana pul lazımdı bu saat. İktisadiyat çöküp orduda olan askerlerimizin imtiyazlardan azat kesirsen, ellerinden alırsan, sen oligarkları vururam deyirsen, pullarını alıp hara koyursan, neyniysen o, smartken taşmağa yığırsan bu oligarklardan pulun. Kemalettin Heydarov'u niye tutmursan? Ramiz Mehdiyev'i niye tutmursan? Tutup istintak başlamalıdır. Ve bütün başka hapsolunan siyasi mehpusların hamısının istintakı geden kimi, mehkemesi olan kimi, bunların hamısını halka azat açık göstermelisiniz. Azat metbuat vasıtasıyla. Siz ne fırıldak gelirsiniz? Kemalettin'i tutmalısan, Ramiz Mehdiyev'i tutmalısan, Siyavuş Novruzov'u tutmalısan, Elman Nesirov'u tutmalısan, sonra bütün deputatları tutmalısan, yeniden seçkiler təyin etmelisən, özün istifa vermelisən, birdir, ikidir, sən ne etmək istəyirsən? Canlı yayımımızı çoxlu çoxlu paylaşın. Mən bu qədər sizə çatdırmaq istədiyim bu qədəridir. Xahiş edirəm, canlı yayımımızı paylaşarsınız və Azərbaycan xalqına, cəmaatımıza səbir diləmirəm. Allah səbrinizi kəssin, yaşayışınızı düzeltmek için özünüze güvenmelisiniz. Herkes özünden başlamalıdır ve Azerbaycan azat ve demokratik bir cemiyet kurup azat bir devlete çevrilmesi için Azerbaycan halkının buna ihtiyacı var. Azerbaycan halkına ihtiyacı var. Sağ olun, bağrıma basıram. Teşekkür ederim izlediğiniz için.